Dəyərli izləyicilərimiz, bugünkü maşınımız Chevrolet Cruze-dur. 2015-ci il 1.4 T-dir. Maşınımız avtomat. Maşınımızın qabaqdan motoru bu şəkildədir. Maşında demək olar dəyişən heç bir şey yoxdur. Maşın full zavodskoydur. Maşınımızın yanından görüntüsü budur, bu şəkildədir. Maşınımızın içinə keçəndə gördüyünüz kimi full kojadır. Maşının ümumi görüntüsü bu şəkildədir. Maşının bütün iç və çöl funksiyaları işlək vəziyyətdədir. Arxa kamerası işlək vəziyyətdədir. Gördüyünüz kimi ümumi görüntüsü budur. Maşın haqqında əlavə məlumatlar, endirim istəsəniz aşağıda qeyd edilən nömrə ilə əlaqə saxlayarsınız.